Uşaqlarda bağırsaq keçməməzliyi dediyimiz zaman daha çox ilk öncə yeni doğulmuş dövrdən başlayan cərrahi problemlər ağlımıza gəlir. Əgər bir uşaq 2 yaşından kiçikdirsə, ilk ağlımıza gələn problem bağırsaq burulması, yəni malrotasiya bağlı volvulus dediyimiz tibbi dildə problemdir. Və xüsusilə valideynlərə demək istədiyim şey qusmanın rəngidir, xarakteridir. Əgər qusma anidən başlayıb sarı-yaşıl rəngdə bir qusma şəklindədirsə, bu mütləq burada bir cərrahi problemdən söhbət gedir. Və xüsusilə qeyd etdiyim kimi anidən başlayan və ən əsas da 2 yaşın altında olan qusmalar daha təhlükəlidir. Bundan başqa bağırsaq keçməməzliyinə invaginasiya dediyimiz bağırsaqların iç-içə girmə problemi, bəzi cərrahi əməliyyatlardan sonra yapışıqlıq səbəbi olan problemlər, bəzi yad cisimlərə bağlı olan keçməməzliklər qeyd etmək mümkündür.